Salamlar, hər birinizi salamlayıram. Mən biologiya müəllimi Çinarə. Əgər 4-cü qrupa hazırlaşırsınızsa və biologiyanı mənimlə öyrənmək istəyirsinizsə, bu gündən etibarən qruplara qəbul başlamışdır. Elanda bütün məlumatlar göstərilmişdir. Ətraflı məlumat almaq üçün qeyd olunan əlaqə nömrəsinə yaza bilərsiniz. İmtahanda iştirak etdikdə 0 baza ilə gəlməyinizin heç bir əhəmiyyəti yoxdur. Məqsəd hər bir şagirdin bazasını müəyyənləşdirməkdir. Daha sonra valideyn qrupu yaradılacaq və hər dərs sonra şagirdlərin nəticələri göndəriləcək. Həftədə ən az 2 sınaq işləyəcək.